Ay görəsən, bootable flaşka hazırlamaq üçün Rufus proqramından başqa proqram tanımırsınızsa, mən sizə Ventoy proqramını təqdim edirəm. Ventoy proqramı bu da bootable flaşka hazırlamaq üçün bir proqramdır. Sadəcə bu, bu Ventoyun Rufusdan fərqi odur ki, Rufusda elə bil ki, mən məsəl üçün Windows 10 yazmaq istəyirəmsə, mən götürürəm Windows 10-un ISO faylını və onun əsasında bir dəfə bootable flaşka hazırlayıram. Sonra səssiqinə menələsən Windows 11 qurmaq, mən götürürəm yəni bu flaşkanı, Windows 11-in ISO faylını götürürəm və onun əsasında bir də bootable flaşka hazırlayıram. Yəni hər imic üçün, hər ISO fayl üçün mən hər dəfə bootable flaşka hazırlamalıyam. Əgər mən Rufus proqramını istifadə edirəm. Amma Ventoy da belə deyil. Ventoy elədir ki, siz bir dəfə ə, deməli bir bootable flaşka hazırlayırsınız. Bir dəfə bootable flaşkanı hazırlayırsınız. Bu boot flaşka içi boş olur. Ondan sonra bootable flashka içinə nə istəyirsiniz yerləşdirə bilərsiniz. Video dərsləri, əyani e və onlayn kurslar bayraçında ətraflı məlumat almaq üçün itbldg.az saytımıza daxil olun. Mənim əlaqə nömrəm bioda və saytımızda qeyd olunub. Baxım bu şəkildə olur, bax bura baxaq, ə, məndə burada Zipci də bootable flashka var. Görürsüz, bax Ventoy-da hazırlanmış bootable flashka var. Bax girirəm bura üstündə Ventoy yazılır bunun. Bu artıq boot oldu. Məndə hazırdır. Mən bunu hazırlayandan sonra içinə ISO faylları atmışam. Fikirinə versəm, onun içində ISO faylları var. Biri ilə birin burada bizdə Windows 10-dur, biri Windows Server-dir. Görürsüz, ISO fayllardır. Plus adi fayllar da burada var. Yəni bu nə demək idi? Bu demək idi ki, mən sadəcə götürə bilərəm bu bootable flashkani. Bomboş bootable flashka hazırlayıram. Hər dəfə artıq mənə lazım deyil bu flashkanı hazırlamaq. Hansı ISO image istəyirəmsə atıram onun içinə. Hansı çatışmısı atıram, nə lazımsa silirəm, dəyişirəm. Rahat. Sadəcə ISO imicləri bura kopyalayaraq mənim o bootable flash kamçıma içinə onlar əlavə olunur. Boot eləyəndə artıq mən onlarda ISO imicləri görə bilərəm. Burada onlarla əlaqəli adi fayllarda istifadə edə bilərəm. RAR fayllar, Word, nə bir, Excel fayllarda, şəxsi fayllarda istifadə edə bilmək olar. O bir obyecində məyəni olmur. Yəni bunların hamısını birlikdə istifadə edə bilərəm. Görə, onun görə mən üstünlüyü çoxdur. Bir dəfə bootable flashqa hazırladın, ondan sonra içində nə istəsən atırsan, istifadə edirsən. Bu necədir? Çox sadədir. Biz daxil olaraq ə, deməli elə Win, Google-da yazırsan Vintory, Vintory saytına daxil olaraq burada download bölməsi var və bu download-a klik elirəm, belə bir səhifə açılır. Burada seçirik Windows üçün, Linux üçün ya da Mac siz edə biləcəyiniz. Windows-a məndə mən klik elirəm onun üzərində Windows üçün bir zip faylını yükləyirəm. Bax bu səhifə açılır. Bir də klik elirəm, amma faylı yükləyirəm. Fayl düşdü məndə downloads-da. Download, -da. download -da düşəndən sonra bu zip formatında düşür. Bunu gəlin zip-dən çıxaraq. Bax görəsən bu bir qovluq var onun içində. Deməli mən bunu zip-dən çıxarıram. Məsəl üçün 7zip çıxara bilərəm ya da adi WinRAR-la çıxara bilərəm. Extract here. Çıxartdım bunu zip-dən. Artıq qovluq oldu. Qovluğun içində belə bir fayl var. Ventoy2disk.exe. Mən üzərində klik elirəm. Yes. Bu tapır mənim mövcud flaşqamı, hansı flaşka sistemdə artıq var, onu tapır. Bax, 16 GB-lıq, bax bu Transet flaşqamı mənim görür. Vəssalam, amma əsas odur ki, flaşqanın içində nəzərə alın ki, hər şey silinəcək. Sıfırlanacaq flaşka. Nə lazımsa lazım məlumatları çıxarın. Vəssalam, ondan sonra install düyməsini vururam. Bu flaşka formatlanır və Ventoy şəklində Ventoy proqramından bootable flaşkaya çevrilir. Bu təsvir sketch çevriləndən sonra mən buna rahatlıqla içində istədiyim imicləri yerləşdirə bilərəm. Kanalımıza dəstək olmaq istəyirsinizsə, ekranda gördüyünüz linkə keçid edib səhifənin bu hissəsində bizə iyana edə bilərsiniz. Həmin linki videonun altında da görə bilərsiniz.